Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xalq artisti Könül Xasiyevanın səhhəti pisləşib. Bu barədə xanəndə olaya açıqlama verib. Xasiyeva bildirib ki, boğazındakı problemə görə artıq danışmaqda da çətinlik çəkir. Halım yoxdur, boğazım tıxanıb, danışa bilmirəm, deyə sənətçi bildirib. Qeyd edək ki, ötən günlərdə Könül Xasiyeva boğazında şiş aşkarlandığını, sağalması üçün 254 min manat pul lazım olduğunu açıqlamışdı. O, həm də sənət yoldaşlarından yardım istəmiş, daha sonra həmin postu silmişdi. Allah şəfa versin.